çox təəssüf ki, bugün sizə rəsimlə bağlı şad xəbər verməyəcəm əziz tamaşaçılar. 5-ci gündən 6-cı günə keçən gün, yəni axtarışlar başladı suda, son ümid yeri idi. Sabahlara qədər Fövqəladə Hallar Nazirliyinin xilas edici qrupu, gördüyünüz Biləsuvarda bu axtarışı apardılar. Bizim əməkdaşlarımız da anbaan o görüntüləri qeydə aldı və bazar günü eyni zamanda 6-cı gün, daha doğrusu Günaydın Azərbaycanda da o canlı bağlantıları izlədiniz və artıq saat 1-də dayandırıldı axtarış, çünki Rasim suda tapılmadı. Axtarış bitdi, artıq kanalın suyu da bərpa edildi. Günlərdir ki, bu su dayandırılmışdı Rasimin axtarışına görə. Yəni, əziz tamaşaçılar, ilk günkü ehtimalımız ki var idi, hansı ki mən dəfələrlə pəhlivan kişinin müsahibəsinə qədər Rasimin suda olacağına inamımın çox az olduğunu söyləmişdim. Mənimlə birlikdə bir çox mütəxəssislər də, hətta Fövqəladə Hallar Nazirliyinin mütəxəssisi Orxan bəy də siz bizim efirimizdə gördünüz, o da suda olardısa 15-16 gün müddətində onun üzə çıxacağını söyləmişdi. Yəni, mənim pəhlivan kişinin müsahibəsindən sonra azca olsa inamım yaranmışdı ki, bəlkə də ciddi cəhdlə, böyük inamla Rasimin cəsədi sudadır, suyu axtarın deyirsə pəhlivan kişinin bir bildiyi var düşünmüşdüm. İnamım artmışdı, amma çox təəssüf edirəm ki, yəni təəssüf etmirəm, bir tərəfdən haradasa sevinirəm ki, bəlkə Rasim sağdır. Yalnız Rasimin sağ olması ehtimalı üçün sevinirəm, amma sağdımı? Sağdımı? Axtarışlar suda dayandı, bir sözlə. İndi axtarış tamamilə başqa bir müstəviyə keçir. Bugün Rasimlə danışacaq. Amma bizim təklifimiz də qüvvədə qalır. Rasimlə bağlı anonimlik qorunur. Doğru xəbəri verən şəxs mükafatlandırılacaq.